İnsanların öz üçün ayağa qalxmasına razı olan şəxs özünün atəşdəki yerinə hazır olsun hədisi varmı? Və bu hansı yanaşma ilə doğrudur? Çünki böyüklər gələndə ayağa qalxmağı öyrədiblər. Bizə o da doğru deyilmi? Elə bir hədisin varlığından xəbərim yoxdur. Yəni, elə bir hədis varmı ki, özünün gəlişi üçün insanların ayağa qalxmasını tələb eləyən insan cəhənnəmdəki yerinə hazırlaşsın. Belə bir hədis varmı? Mənim bilmirəm, yəni belə bir hədis mətnini bilmirəm. Amma mənaca bu İslam əhkamında vardır. Bir insan gəldiyi zaman məclisdə olanların ayağa qalxmasını tələb etməsi kibirdir. Kibir isə İslamda haramdır. Haramdır. Ona görə də bu insanlar, bu kimi insanların ayağına qalxmamaq ən doğrusudur. Yəni, bir nəfər içəri gəldi, insanlar oturub. Niyə ayağa qalxmırsınız dedisə, eləsi insana qətiyyən ayağa qalxmaq olmaz. Niyə? Çünki bu kibirdir. Bu işin bir tərəfi. İkinci bir tərəfi isə İslamda gələn insana, gələn ağsaqqala, gələn böyüyə hörmət əlaməti olaraq ayağa qalxıb onu qarşılamaq bir ədəb üsuludur, ədəb yoludur, bir ədəbdir. Yəni, bu dəfə o tələb etmir. Oturanlar, məclisdəkilər özü istəyərəkdən ona hörmət əlaməti olaraq da qalxırlar. Bu da o halda sünnətə uyğun olur ki, gələn şəxs qalxmayın, oturun desin. Niyə? Çünki Rəsulullah sallallahu aleyhi ve sellem belə deyərdi.